Qoyuram, ləyəndə qalır, suyu çəkilir, çirki çəkilir. Sən narahat olma, yaxşı? Bunu yaş-yaş doğrayanda yaxşı olmur. Quru-quru doğrayanda qəşəngdir. Hə, indi danış. Mənim 20 yaşım var. Mən, 20 yaşı var, dərdi var, aha. Həyatımda bir insan var. Mən anam mən uşaqkən rəhmətə gedib. Hə, Atam Allah isə rəhmət eləsin. onun çox sağ olun. Hı. Bir dəqiqə üzr istəyirəm. İmkan verin danışım da telefonla danışıram. Mən də Atam bilmirəm isə çövrəldi, hə. bəzi problemləri var onun. Onun bəzi problemləri var. Mən indi sevdiyim insana evlənmək istəyirəm. Amma atamın problemi olduğu üçün onu qabaq apara bilmirəm. Atamı da heç qoymaq istəmirəm. Qalmışam ortada. Oğlanın neçə yaşı var? Oğlanı 27. Gözüm qaynadı. Hə, lap yaxşı. Amma onunla bir ildir tanışam. Mənə deyir biznesmenəm. Mən onu belə tanımışam da. Biznesmendir deyə. Deyir hə biznesmenəm. Bir də yekə hündür maşını var. Aa, hündürdür hə, hündürdür. Aha. Elə yəni mənə qarşı görürəm yaxşıdır. Yəni evlənmək olar. Aha. Maşını Amma- hündürdürsə evlənmək olar aşkım. Necə? Maşını hündürdürsə evlən. Hə, yəni imkanım var. Amma atam qalıb ortada. O mənim valideynimdir. Onu atmaq istəmirəm. Axı onun nə problemi var? De həll eləyək. O vaxtında o qədər içki iç, üzr istəyirəm, içki içib. Aha, alkaş olub, aha. Ona görə mən valideynim Ləman xanımla, Ləman xanımla danışıram, üzr istəyirəm. Nə? Yanımdakı bacım deyir, kimdir deyirəm, Ləman, Ləmanla danışıram. Nə bir dalınca başqa söz dedin, e? Dedim, üzr istəyirəm, Ləmanla danışıram. Hə, hə. Siz məndən nə qədər görürsünüz? Görürəm sizdən məsləhət. Mən sənin bu almıram, yaşda ərə mən sizdən. getməyə məsləhət görmürəm aşkım. Ümumiyyətlə sən getmə. Ərə get. Getməyim. Yox, fikirləş, duş, daşını düşün sonra. Oğlan başlı səndən 10 yaş böyükdür. 7 yaş. Ya da 3 yaşa, ay Allah, 3 yaşı ver rasxoda. Bəs mən onunla necə əlaqəmi kəsim? Yesiz nonu, bas, nonu basırsan heç nə. Əlaqəni iş Mən kəsirsən. onu, mən onu istəyirəm axı. Sən dedim bəyəm əlaqəni kəs. Yox, evlənmək istəyirəm. Bu da bəsdir də bir il mən onunla danışdım. Sən evlənmirsən, ərə gedirsən. Oğlan evlənir. Hə, Fransızsan bəyəm. Heç nə evlənmək istəyən evlən də, olsa gedərəm. Mənə bu oğlan sənə elçi gəlib sən düşünsən əl ayağa. Deyir də, deyir gəlirəm. Deməklə deyil, gəlir yoxsa yox deyir. Mənə də çox şey deyirlər. Gəlir, mən istəmirəm də deyirəm gözlə bir dəqiqə. Atam var ortada. Necə? Deyirəm gözlə bir dəqiqə atam var ortada. Mən atamı deməmişəm. Uşaq uşaqlar əlində qalmışam. E. Gör mən kimlə danışıram. E. Gör mən kimlə danışıram. E. Mənim ağzıma puf olsun. Mənim ağzıma puf olsun. Heç bunu deyəcəyim ağlıma gəlməzdi. Mənim ağzıma pox olsun, qaynana pox. Mənim elə yaxşı eləyirsiniz, pox qoyursunuz mənim ağzıma. Alo. Alo. Bəli. Alo, mən sana bir gün sən zəng elədim.